Sentyabrın 28-də Abşeron Tarix Diyarşünaslıq Muzeyində Qazaq Ziyalılar Klubunun təşkilatçılığı ilə İmamətdin Nəsiminin 650 illi ilə bağlı İmamətdin Nəsimi Dünyası adlı tədbir keçirilib. Tədbirdə Respublikanın xalq artistləri, ziyalılar, ictimai xadimlər, publisistlər və bir sıra mədəniyyət, incəsənət, ədəbiyyat xadimləri çıxış ediblər. Maraqlı çıxışlar milli musiqi və muğamlarla daha da əhəngdar şəkildə davam edib. Tədbir Respublikanın xalq artisti Eyyub Yaqubovun Nəsiminin qəzəllərini səsləndirməsi və qəzəl ətrafında söhbətləri ilə yüksək əhval-ruhiyyədə başa çatıb. Sonda Abşeron Tarix Diyarşünaslıq Muzeyinin direktoru Cəmilə Kərimova tədbirin təşkilatçılarına və iştirakçılarına minnətdarlığını bildirib. Bilirdik ki, Nəsimi əvəzsiz bir insan olub, əvəzsiz bir şair olub, amma bugün onun haqqında yetəri qədər daha da çox məlumat toplaya bildik. Təşkilatçılara təşəkkür edirəm, iştirak edən Eyyub müəllimə təşəkkür edirəm, xalq artisti bugün bizim tədbirdə iştirak etdi, ona xüsusi təşəkkür edirəm. Çox sağ olsun ki, dəyərli vaxtından ayırıb bizim bu tədbirdə iştirak etdi.